Ukrayna Silahlı Qüvvələri separatçıların nəzarətində olan qondarma Lugansk Respublikasının Lisiçansk əyalətinə zərbələr endirib. Bu barədə TASS məlumat yayıb. Bildirilib ki, çörək zavoduna endirilən zərbə nəticəsində 7 nəfər ölüb. Rusiya Fövqəladə Hallar Nazirliyinin mətbuat xidməti daha əvvəl dağıntılar altından 5 nəfərin cəsədinin çıxarıldığı barədə məlumat yaymışdı. Xəsarət alanların sayı 6 nəfərdir.